Herkese salam, kanalıma hoş gelmişsiniz. Sosyal şebeke fenomeni Bayram Nurulu sosyal medya hesabında yeni foto ve videolarımı paylaşıb. Bayram Nurulu bu dəfə ətək ciyərək rəqs edib. Sözü gedən video izləyicilər tərəfindən sərt şəkildə tənqid edilib və təhqir edilib. Sözü gedən videonu sizlər üçün hazırlamışıq və sizlərə təqdim edirik. Buyurun, izləyin, fikirlərinizi də bizimlə paylaşmağı unutmayın. Yeah.